Gəncədə evə basqın edilib hadisə Cavadxan qəsəbəsində olub. Mingəçevirdən Gəncəyə işləmək üçün gələn 20 yaşlı Əbruz Mikayılı kirayə yaşadığı evə maskalı şəxslərin basqın etməsi barədə 102 xidmətinə məlumat verib. Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşları dərhal təxirəsalınmaz əməliyyat tədbirləri keçiriblər və müəyyən olunub ki, həmin şəxslər Görənboy rayon sakinləri 21 yaşlı Elxan Yaqubov və keçmiş məhkum 27 yaşlı Adil Nuriyevdir. Soyğunçular zərərsizləşdirilib, onlardan bir ədəd Makarov tipli tapançaya bənzər alışqan, bir ədəd Vintaçan, 2 ədəd cip bıçağı, 2 cüt əlcək və 1 ədəd tiyəli xəncər formalı bıçaq maddi sübut kimi götürülüb. Həmin şəxslərin basqın zamanı götürdükləri 1 ədəd mobil telefon və 1 ədəd gümüş üzük istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır.